Bələdiyyə vergisinin verilməsinə dair məcburiyyət yoxdur. Ona görə də bələdiyyələr vergi yığa bilmirlər. Bununla bağlı qanunvericilikdə dəyişikliklərə ehtiyac var. Milli Məclisin Regional Məsələlər Komitəsinin payı sessiyasındakı ilk iclasında komitə sədri Siyavuş Novruzov bu fikirləri səsləndirib. Bildirib ki, Azərbaycanda bələdiyyə məcəlləsinin hazırlaması ilə bağlı təkliflər var. Millət vəkilləri bələdiyyələrin əraziləri və torpaqları haqqında, eləcə də vergi məcəlləsində sosial sığorta, bələdiyyələrin maliyyələndirilməsinin əsasları, tibbi sığorta və daşınan əmlakın yüklülüyü haqqında qanun layihələrinin birinci oxunuşda müzakirəsi zamanı bələdiyyələrin mövcud problemlərindən danışıblar. İclasda həmçinin 2022-ci ilin yaz və növbədən kənar sessiyaları dövründə görülən işlər, komitənin payız sessiyası üçün iş planı təqdim edilib. Ümumilikdə 4 məsələ müzakirələrdən sonra qəbul olunub.